Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Sosial şəbəkələrdə Müsavat Partiyasının sədri Arif Acılının saxlanıldığına dair məlumat yayılıb. Yayılan məlumatlarda onun saxlanılmasına səbəb kimi avtomobillə qoşa xətti keçməsi göstərilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Ehsan Zaidov açıqlama verərək məlumatı təksib edib. Qeyd edək ki, sosial şəbəkələrdə verilən məlumata görə Arif Acılı günorta saatlarında polis idarəsinə aparılıb. Daha sonra isə o sərbəst buraxılıb. Mədəniyyət Nazirliyinin tapşırığı və İsmayıllı Regional Mədəniyyət İdarəsinin müvafiq əmri ilə Azərbaycan Respublikasının Əmək Məcəlləsinin 62-ci maddəsinin 1-ci hissəsinin C bəndinə əsasən işçilərin mənafiyini qorumaq və əmək intizamını təmin etmək məqsədi ilə mərkəzin direktor müavini Lalə Novruzova işdən kənarlaşdırılıb. Bu barədə Mədəniyyət Nazirliyindən bildirilib. Qeyd olunub ki, Mədəniyyət Nazirliyinin əmri ilə Şamaxı İncəsənət Təhsil Mərkəzində aparılmış xidməti araşdırma nəticəsində aşkarlanan cinayət əməlləri olan məlumatlar qanunvericiliyə uyğun olaraq aidiyyatı üzrə hüquq mühafizə orqanına təqdim edilib. Hazırda Şamaxı İncəsənət Təhsil Mərkəzinin direktor müavini Novruzova Lalə Məmməd qızının təqsirləndirilən şəxs qismində cəlb edilməsi ilə bağlı cinayət işi Sumqayıt Ağır Cinayətlər Məhkəməsinin icraatındadır. Eyni zamanda bildirilib ki, Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin müvafiq əmrinə əsasən Şamaxı şəhər İncəsənət Təhsili Mərkəzinin fəaliyyətinin nizama salınması və mövcud olan neqativ halların aradan qaldırılması ilə bağlı komissiya yaradılıb. Hazırda komissiya tərəfindən sözü gedən mərkəzdə lazımi tədbirlər həyata keçirilir. Ehtiyatsızlıq polisin ölümünə səbəb olub. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, bugün Laçın rayon polis şöbəsinin əməkdaşı polis serjantı İman Abbasov odlu silahla ehtiyatsız davranmağı nəticəsində açılan atəşdən xəsarət alıb. Ona hadisə yerində ilkin tibbi yardım göstərilsə də həyatını xilas etmək mümkün olmayıb. Emin 444 ləqəbli kriminal avtoritet Emin Səfərovun qisasını almaq məqsədi ilə idmançı Zaur Yusifovu qətlə yetirən Səfərovun xalası oğlu Samir Şirəliyevin məhkəməsi başa çatıb. Ötən gün Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Əhməd Quliyevin sədirliyi ilə baş tutan prosesdə hökm oxunub. Hökmə əsasən Samir Şirəliyev 18 il müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, Binəqədidə kriminal aləmin üzvü kimi tanınan Səfərov Emin ehtiram oğlu 2019-cu ilin mayında maşın 78 bıçaq zərbəsi ilə öldürülüb. Onun qətli ilə bağlı cinayəti törədən Həsən Tağıyev və cinayəti törətməyə göstəriş verməkdə təqsirli bilinən Zaur Yusifov saxlanılıb. Uzun çəkişmələrdən sonra Bakı Ağır Cinayətlər Məhkəməsi Yusifova bəraət verib. Habil isə 18 il müddəti azadlıqdan məhrum olunub. Zaur Yusifov kickboxing üzrə tanınmış idmançı olub. Bu il martın 14-də isə Emin 444-ün xalası oğlu Samir Şirəliyev onun qisasını almaq qərarına gəlib. Samir Binəqədi rayonunda yerləşən Qardaşlar Marketdə 1984-cü il təvəllüdlü Zaur Yusifovu odlu silahdan atəş açaraq qəsdən öldürüb. Uşaqlara və yeniyetmələrə qarşı seksual xarakterli zorakılıq hərəkətlərinə görə cəzalar sərtləşdirilir. Bununla bağlı Cinayət Məcəlləsinin 150-ci maddəsinə dəyişiklik təklif olunur. Dəyişikliklə zərər çəkmiş şəxsə və ya başqa şəxslərə zor tətbiq etməklə və ya belə zor tətbiq etmə hədəsi ilə və ya zərər çəkmiş şəxsin köməksiz vəziyyətindən istifadə etməklə uşaqbazlıq və seksual xarakterli digər zorakılıq hərəkətləri etməyə görə 4 ildən 8 ilədək azadlıqdan məhrum etməklə cəzalandırılacaq. Məcəllənin hazırki variantında isə qeyd edilib ki, bu əməlləri törədənlər 3 ildən 5 ilədək müddətə azadlıqdan məhrum etməklə cəzalandırılır. Digər bir dəyişikliklə zərər çəkmiş şəxsə və ya başqa şəxslərə zor tətbiq etməklə və ya belə zor tətbiq etmə hədəsi ilə və ya zərər çəkmiş şəxsin köməksiz vəziyyətindən istifadə etməklə uşaqbazlıq, seksual xarakterli digər zorakılıq hərəkətləri etməyə görə eyni əməllər yetkinlik yaşına çatmayan şəxsə qarşı törədildikdə ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin insan immun çatışmazlığı virusu ilə yoluxmasına və ya digər ağır nəticələrə səbəb olduqda 3 ilədək müddətə müəyyən vəzifə tutma və ya müəyyən fəaliyyətlə məşğul olma hüququndan məhrum edilməklə 10 ildən 15 ilədək müddətə azadlıqdan məhrum etməklə cəzalandırılacaq.
Üç tərəfli bəyanatların həyata keçirilməsi, Ermənistan-Azərbaycan sərhədinin delimitasiyası və nəqliyyat kommunikasiyalarının açılması yolu ilə Azərbaycanla Ermənistan arasında münasibətlərin sabit şəkildə normallaşmasına nail olmaq mümkündür. Bunu Rusiya Prezidenti Vladimir Putin Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının növbədənkənar sammitində deyib. Onun sözlərinə görə Rusiya, Ermənistan və Azərbaycan liderlərinin imzaladığı birgə bəyanatların bütün müddəalarına tərəflərin ciddi əməl etməsi sülhə aparan yeganə mümkün və real yoldur. Ermənistan-Azərbaycan sərhədinin delimitasiyası və nəqliyyat kommunikasiyalarının açılması humanitar məsələlərin həlli ilə bağlı olan bu bəyanatların ardıcıl icrası ilə Ermənistanla Azərbaycan arasında münasibətlərin sabit şəkildə normallaşmasına nail olmaq mümkündür. Biz bunu Ermənistanın baş naziri ilə dəfələrlə müzakirə etmişik və belə başa düşürəm ki, o bununla tam razıdır. Bəs bu həll yollarını necə tapmaq olar? Bu asan deyil, lakin həll yollarını yalnız bu istiqamətdə tapmaq mümkündür. Gələcəkdə bu, sülh sazişinin bağlanmasına imkan verəcək, deyə Putin vurğulayıb. O, qeyd edib ki, Moskva, Bakı ilə İrəvan arasında münasibətlərin hər tərəfli normallaşmasına nail olmaq üçün əlindən gələni edir. Təbii ki, biz Rusiyaya yaxın dövlətlər arasındakı problemlərdən və ziddiyyətlərdən kənarda qala bilmərik və bunların sülh yolu ilə həllinə töhfə verməyə hər zaman hazırıq. Ümumiyyətlə, biz Cənubi Qafqazın sakit və davamlı inkişaf edən region olmasında maraqlıyıq, deyə Putin bildirib. Ukraynanın Xerson vilayətinin Dniprın sağ sahilində yerləşən hissəsində dinc əhalinin təxliyəsi başa çatıb. Bu barədə məlumatı Xerson qubernatorunun müavini Kril Stremousov verib. O, qeyd edib ki, təxliyə prosesi könüllülük əsasında həyata keçirilib. Zahidanda etirazlar başlayıb. Əhali cümə namazından sonra ətraf küçələrdə etiraz aksiyası keçirib. Aksiyada etirazçılar Xameyniyə ölüm şüarı səsləndirir. Qeyd edək ki, cümə namazı üçün gələnlər Məkki məscidinə yerləşmədiyinə görə iştirakçılar ətraf küçələrdə namaz qılmağa məcbur olub. Bugün Zahidanda qılınan cümə namazı Zahidan İmam cüməsi Möhləvi Əbdülhəmidə dəstək məqsədi daşıyıb. Son günlərdə Möhləvi Əbdülhəmi bəlucuları dəstəkləməsinə və Zahidanda ölənlərdən Xameyniyi sorumlu tutmasına görə bəzi radikal din xadimləri və siyasilər tərəfindən ölümlə hədələnmişdi. Dünəndən İran rəsmiləri Zahidan şəhərinə çoxlu sayda hərbi və xüsusi təyinatlı qüvvələr göndərib. Bugün şəhərdə etiraz aksiyalarında xeyli insanın qatılacağı bildirilib. Belə ki, etirazlar zamanı təhlükəsizlik qüvvələri etirazçılara yenidən atəş açıb. Atəş nəticəsində ölən və yaralananlar haqda məlumat verilməyib. Lakin çoxlu sayda həbs olunanlar var. Etiraz aksiyaları hələ də davam edir. Bəlucistan əyalətinin Saravan şəhərində də aksiyaların keçirildiyi bildirilir. Türkiyənin İstanbul şəhərinin Esenler rayonunda sənaye bölgəsində iş yerində baş verən partlayış nəticəsində bir nəfər həyatını itirib, üçü ağır olmaqla 5 nəfər yaralanıb. Məlumatı TRT Haber yayıb. Məlumata görə hadisə yerinə xeyli sayda polis əməkdaşları, yanğın söndürənlər və təcili tibbi yardım heyəti cəlb olunub. Hadisəyə ilkin səbəb kimi oksigen balonunun partlaması göstərilir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.